Ha mesela dostlar sizinle İlgizdir ve biz bugün Papers, Please oyunun ilk bölümünü seçirik ve bu da hem de Çernobil Medya kanalında ilk oyunumdu belə deyim. Gəlin bunları silək, iptal. Bu sil. Sil. Deməli dostlar bugün dediğim kimi Çernobil Medya kanalında ilk videomdu. İnanıram ki bəyənərsiniz buna, təbriklər iləri. Düzünü elə belə girdim oynamağa. 2 maya çalışma kuralı çekildi. Kuradan senin adın çıxdı. Əla. Grest'in sinir kontrol noktasında Korona başlayacağı meclisi kabul bakanlığına bildirildi. Okey. Senin ve ailen için Doğu Grest'in bir daire tahsis edilecek ev 8. sınıf olacak. 8. sınıf ne de? Yəqin mertəbə demesi bile neyse. Yaşasın Asoskas. Neyse Axstafa yəqin ki deyirəm buna. Yaşasın Axstafa. Davay. Başlayırıq deməli dostlar. Biraz elə belə oynadım. Yəni baxım görüm nədir. Nəyə olur belə deyim. Olumlu. Nuf kimi olmayayım. Qasım nəysə. Qasım 23 1982. Aha. Arsos Kap Kabur Bahanlığı nəysə. Heç vaxt oxumuram. Pasportları vatandaş qismına diqqət et. Deməli nə olmalıdır bu? Arsos olmalıdır deyəsən. Nəysə bunu hə də bura qoyuruq. Bura hə. Adam çağır. Sıradakı. Gə dostum. Qapında çağ. Bir şey gəlsin. O Allah bu nə tipdir? Evraklar. Sonunda evinə dönə biləcəm. O qaqam artsız qalıymış. Saçı ama buradakınla eyni deyil. Oxşuyorlar ama cins erkek. Yaxşı oxşuyursunuz. Hala buyur. Artsız qalları eşq olsun. Axsafalları eşq olsun. Şu, davay. İndən sonra Axstafa deyəcəyik dostlar. Arsos. Neyse ona Axstafa deyelim. Hanım da oynuyor. Evraklar lütfen. Alnı parıldı ile ya. İmpor. İmpor haradı. İmpor neyse de Asoska döy. Ona göre üzü istedim dostum. Ama buyur. Rədd ol. Yalnızca Axstafalar cevabilir. Nağarım. Neyse bunun sıradakı. Yəqin ki dostlar 2 gün oynayacaq bir bölümdə. Tipə bax. Evraklar nə? Bu lanet sırada 8 saattir bekliyorum. Umarım buna değmiştir. Değməmişdir. Allah. Sənə xüsus olaraq 10 dənə basacağım bunu. Ah. Şo. 8 saatin başına dəysin. Bu Allah belanı versin. Rədd ol buradan. Axsafallardan başqa. Canlı cehennemi. Canlı cehennemi. Tərbiyəsiz. Tərbiyəsiz. Nə dolu? Evraklar nə deməkdir? Emporiyodur bu da. Emporio Armani təbii ki biz olmaz. 2 dəfə elə bildim məsəl. Axstafalardan başqa da girmək olmaz təbii ki də dostlar. Burada qəşəng əsgərimiz dayanıb amma hələ heç nə. Oha! Mən oxşuyur. Ah, əkizimi tapdım. Ruh əkizim. Nə dolu? Maldı da, yəni özüm kimidir nəyim. Giş kimi gəlib bura mənə baxdım axı xəstə oğlu xəstə. Bənə nə işim var burada sən? Nə dolu? Uşaqdır bu. Belə haraldı? Victoria Kravets. Kravat Victoria, sən rədd ol. Sən də Allah belanı versin. Yalanı mən baxdım. Axsafalardan başqa gəlməyin dostlar. Yalandan özünüz vaxtınızı almayın. Bir də ekran nə bilərsiniz? Balacadır. Yəni ekran belədir. Ona görə... bu axsafaldır. Axsafallar yeçdi. Allah. Görə. Çıxı sonra. Şo, bu da getdi. Sıradakı. Vaxt, gördüyünüz kimi burada da dostlar vaxtımız var. Vaxtı da deyir. Bu hara dolu. Kolejiya. Şəkillər oxşur ha şəkillər. Oy, oy, var host. Nəsə sən rədd ol. Olmaz təbii ki də Arsos qal. Hadi belə. Bu lazım deyil. Qutlamayaq ki şeyləri. Burada görsən nə ola bilər? Yəni bu əsker nə durub? Evraklar lütfən. Kolejiya. Sən də qəbul eləmirəm. Get. İtil burada. Axsafallardan başqa heç kim gəlməsin. Görək bu qaqaş kimdir. Və axırıncı gündür. Axırıncı qaqaşımız. Yes. Axsafalı bir dənə adam oldu. Oxşurlar yəqin şəkildəkilərdə. Deməli dostlar burada şey ola bilər. Yəni terrorist ola bilər bu qaqaş. Çünki şəkili zad eyni gəlməyə bilər. Ondan da terrorist ola bilər. Ola bilərlər. Deməli axşam 6-dan sonra rədd ol. Yuxu. Yatdıq biz yatmağa gedirik və işə gedirik. Qasım 24.
Tamam, şu. Allah ikinci günümüzdür dostlar ve yakın ki ikinci gün son günümüz olacaktır yani bu videoda. Bu nedir? Tüm sayfalar yaşasın Axtafa. Bu nedir belə? Burada belədir. Allah neyse. Sorgulama ne? Denetleme modundayken tutarsız iki bilgi incələ. Dek la. Bu budursa, bu da budursa, bu da bu. Bu ne de böyle? Aa, bu vaxtıymış. Ha, neyse, rahat ol. Gəlin dostlar, başladık. Ya Allah, ikinci günümüz. Hadi, geçek Arsos qallar gəlsin. Ancaq Arsos qal. Ne de lan, Yao Ming gəlib bura. Yao Ming oradan ağlama gəlib. Emporia, Emporialardan zəhləmiz gəlib. Bu neydi böyle, sağda basma olur. Sağda basamıram, bulamaz. Dəqiqət, tut səs də gəl buradan, hə, gəl. Yeni bir Arsos qalı. Bu nədir? Prosedur ihlal edildi. Uyarı yapıldı, ceza yox. Yaxşıdır, hə, buradan özüm. Antarktidadan gəliblər, ala. Yazıqdır, bəlkə göndərim. Qız da terörist olmaz. Ya da göndərmə. 1950 yazılıb. Qız 18 yaşlı qız oxşur, hə? Məhalla dəstən, hə, lox. Hətta o buradan. Çıxı. Və ikinci adamımız, yox, üçüncü adamımız gündə, ikinci günümüzdə. Birleşik Federasyon haradalı. Piotrov et, adına bu, maşallah. Dədəsi Rus, anası İngiliz, ya da tərsinə. Bu da get. Görsünüz, saçıca gedir mi? Yoxsa canın cəhənnəmə, nə? Bu da Kitaydan gəlib, və yaxın arvad deyə. Nə də çabuk, otobüsü yapı çıxmam lazım. Cins kişi de bu. A, kadın ha. Kişi mənasında başa düşürüm. Arsos kaldı. Parazit yerinde doğulubdu. Neyse, kabul edelim. Oxşuyurlar. Yəqin ki, oxşuyurlar da. Neyse, götür, get. Yat ol, nihayet. Yeni bir adamın sıradakı. Bu kimdir? Bu da kızdır. Yox ola. Bu ne de deyim sen? Panyatkın ol. Lapuna Aleksandra. Cinsi kadın. Arsos qalı. Qəbul eləyək də. Arsos qallara can qurban. Bizə şikəs deyə səhv edir basın o şeyi. Qəbul eləmək, təsdiq yəni imzasını. Bu da qızdır. Allah, qız deyərində salam yaxşıqlı. Canan sıqqın gibi görünür. Erzan. Nədə? Arvatsan sən? Ömrü boyu gəlmərəm buna. Bunu rədd elə. Tullə. Tullə nədə? Qırağa tulla bunu. Bu arvad olsa mən... Neyse. Biz də bunu onda qəbul edək, çünki Arsos qaldı. Orvex Vonor. Vugar oxudum, ola olma. Neyse, bir kaç ay buralardayım. Mutlaka gəl. Rədd ol. Sıradakı. Davay. Gəl, təzə adamımız gəlsin. Dostlar, deməli, əgər xoşunuza gəlsə bu bölüm, təbii ki də davam gələcək. Arsos qaldı. Şəkildə oxşur təxmin. Eyni yerdə də olub. Yerini tapmışam, qəqəm. Oh! Nə qarə burada? Qaçdı. Olamaz. Yox. Aa, bu qaçdı. Bunu tutun. Vur. Vur. Şikəst. Bu əlində silah bir dənə vura bilmir. Lox. Lox. Partladıq. Biz nə partladıq? Bu nə deyə? Terror saldırısı nə deyə? Gün erkən bitdi. Hər günün başlanğıcında oyun qayd edilir. Yazıq isınmaz. Sıfır. Sıfır dollar. Maaşıma bax. Kaynana, amca, orta, amca, bana amca, amca dediler. Neyse. Deməli, dostlar, bu günümüz de yəqin ki, bitər. Qasım 25-i gələn dəfə oynayarıq. Bəh, pah, bunlara bak, ucay, indi gəldilər, bir dənə əsgər qoymuşsunuz, yetim nə qarsın orada. Əlində bomba ilə gəldi, Allah-u Akbar dedi. Neyse. Deməli, dostlar, inanıram ki, bölüm xoşunuza gələr. Videonu bəyənməyi, təbii ki, Çənlibəl Bel Media kanalına abunə olmağı unutmayın. Əgər video xoşunuza gəlsə, rəylərdə bunu bildirməyi də unutmayın. Çünki bilim ki, yəni maraq var və davamı gəlsin. Sağ olun, salamat qalın.